olmaz axı. Bu üzər mis promoy olmalıdır. Şarxacılar birbaşa getmir. Bunun hamısı calaq-calaqdır. Baxın, baxın, bax, yanıb, dəfələrlə yanıb ha bura. İşıq nə isə birdən-birə nətər deyim, 2% oldu, nətər o işıq möhkəm güclü gəldi. Heç qüsbət edə bilmədim. Yəni televizorum yanıb falan. Yəni birinci mərtəbədən, özüm 5-ci mərtəbədə qalaram, xadlı bu evdə ziyan var, ziyanlar var. Baxın, modemi taxıram, yanmır işte, yanıbdır. Bax, televizoru taxıram, bax, oranam, yanmır. Yoxdur. 2100 manat pul vermişəm ona, 7-ci noyabr günü almışam. Niyə bu yanmalı mənim televizorum? Baxın, televizor buradaydı. 1500 manat verib, min zülümlə, əziyyətlə, 3 ayda kreditini ödürdüm ki, qalıb 9 ay qalmışdı ki, kreditimi qutaram. Televizor yoxdur, getdi. Kabellər hamısı köhnədir. Yay rejiminə görə hər kəs kondisionerdən istifadə edir və buna görə də yüklənmə olur. Kabellərdə yüklənmə olduğuna görə izolyasiya qızır. İzolyasiya qızanda faza, iki faza bir-birinə toxunub və evə 220 volt gəlmək əvəzinə gəlib 440 volt. Və bu da vurub bütün evlərdə. Və burada alt qonşunun bataryanı yanıb, 2000 manatlıq bataryanı yanıb. Mənim evimdə kondisionerim işləmir. Modem işləmir. O birisi otaqda ventilyatorda o yanıb. Qısa qapanma nəticəsində bataryanımız yanıb. Tok saydanı, sonra tok telefonu. Bir de bu istidə, məsəl üçün, bax, camat körpəsin, baba, deyə götürüb çıxıb çölə ki, evdə istidə uşaq bişməsin. Zəng elim, şikayətimi deyə, hə, 39-dan deyirə, ad boy ver. Ay, baş, şikayətimə bax, niyə özüm ad boy versin? Təzdən zəng elim, götürmür, bilir ki, mənəm zəng elim. Bizdə işıq yanır, sönür, kondisioner marqat deyir. Şərait yoxdur, yaşamaq olmur. Uşaqlar istidən boğulur. Televizorumuz yanıb. Sumqayıt şəhəri 5-ci mikrorayon 39-cu binada qəza baş vermişdi. Qəza zamanı abunətlər tərəfindən Azərbaycan Xəstəxanaları Cəmiyyətinin qaynaq xəttinə müraciət olunmuş və bizim növbətçi heyət operativ yanaşaraq qəzanı aradan qaldırmışdır. Qəza baş verən zaman müəyyən hadisələrin olması mümkündür. Ancaq biz onu abunətlərin müraciəti əsasında həqiqətən əgər maddi və mənəvi ziyan dəymişsə, araşdırılandan sonra rəhbəri tərəfindən qərar qəbul edib abunətlərin məlumatlandırılacaq.